biz mülki əhaliyə qarşı vuruşmamışıq. Onlar mülki əhaliyə qarşı vuruşublar. Bizim mülki vətəndaşlar arasında 94 şəhidimiz var. 400-dən çox yaralı mülki şəxs var. 3000-dən çox evimiz dağıdılıb. Bunu Prezident İlham Əliyev xalqa müraciətində bildirib. Onlarda mülki şəxslər arasında itkilər qat-qat aşağıdır. Amma onlar məqsədyönlü şəkildə vururdular. Balistik raketlərlə Gəncəni vurmuşdular. Kaset bombalarla Bərdəni vurmuşlar. Fosfor bombalarla, bu hərbi cinayətdir. Tərtər şəhəri demək olar ki, dağıdılıb. Ən çox mərmi düşən Tərtər. Hər saat, səhər mənə məlumat verilirdi. Nə qədər mərmi düşür. Gün vardı ki, 2000 mərmi gündə bir şəhər özdə balaca şəhərdir, düşürdü. Bu erməni vəşili deyilmi? Xocalı soyqırımının təkrarı deyildimi? Görün, kimlərlə biz üz-üzəydik və kimi biz məqlub eləmişik. Yenə də deyirəm, bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılmasıdır. Biz bölgəni xilas elədik erməni faşizmindən. Dünyanı xilas elədik erməni faşizmindən. Amma baş qaldıra bilər. Amma biz imkan verməyəcək. Hər kəs bunu bilsin, özümüzü müdafiə etmək üçün istənilən addım atacaq. Öz vətəndaşlarımızı müdafiə etmək üçün istənilən addımı atacaq və heç kim bizi saxlaya bilməz. Bu 44 gün ərzində bütün dünya gördü. Heç kim bizim qabağımızda dura bilməz, bizə şər qoya bilməz. Və bizə müharibənin ilk günlərində şər qoymaq istəyən, hədələmək istəyən, şərləmək istəyən ölkələrin, bəzi qərb ölkələrinin nümayəndələri Sər cavabımızı aldılar. Gördülər ki, biz o ölkələrdən deyil ki, kiminsə qabağında baş əyək. Və mən də o liderlərdən deyiləm ki, kimdənsə nəsə qəbul edib hansı sözü. Artıqlaması ilə cavab vermişəm və verəcəm lazım gəldikdə. Prezident İlham Əliyev həmçinin qeyd edib ki, əgər erməni faşizmi bir də baş qaldırsa, əgər bizə qarşı hər hansı bir təxribat törədilərsə, 10 qatını alacaqlar. 10 qatını və heç kim bizi durdura bilməz.